Bu gün Zaqatalada doğulan, hazırda isə Almaniyada yaşayan, kiçik Nobel mükafatı kimi də dəyərləndirilən, Humboldt mükafatına layiq görülən ilk Azərbaycanlıdan Məsud Əfəndiyevdən danışacağıq. Məsud Əfəndiyev 1953-cü ildə Zaqatalada doğulub. 1970-ci ildə Şıxəli Qurbanov adına məktəbi qızıl medalla bitirib. Daha sonra Azərbaycan, indiki Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinə qəbul olub və 2 il burada ali biliyə yiyələnib. Ardınca Moskvaya yola düşüb və təhsilini Lomonosov adına Moskva Dövlət Universitetində davam etdirib. Moskvada doktorluq elmi dərəcəsini qazanıb. Məsud Əfəndiyev 1994-cü ildə Almaniyaya gedir. Onun karyerasının mühüm hissəsi bu ölkə ilə bağlıdır. Alim Almaniyadakı elmi fəaliyyəti ilə bütün dünyada tanınır və əsas uğurlarını da elə bu ölkədə qazanır. O, Münhen, Stuttgart və Berlin universitetlərində dərs deyir. Daha sonra Münhen Elmi Tədqiqat Mərkəzində Dinamik Sistemlər Şöbəsinə rəhbərliyə edir. O, riyaziyyat elmi sahəsindəki tədqiqatları ilə bütün dünyanın diqqətini çəkməyi bacarır. Bir-birinin ardınca nüfuzlu mükafatlara layiq görülür. Alim 1991-ci ildə dünyanın ən nüfuzlu elm mükafatlarından sayılan Humboldt mükafatı ilə təltif olunur. 2006-cı ildə Yaponiya Elmi Təşviq Dərnəyi tərəfindən mükafatlandırılır. 3 il sonra Otto Moset fondunun, ardınca tədqiqatçılar üçün Fyodor Linin proqramının təqaüdçüsü olur. Məsud Əfəndiyevin akademik karyerası bayaq da qeyd etdiyim kimi Almaniya ilə bağlıdır. O, 1991-94-cü illərdə Stuttgart Universitetində, 1994-1999-cu illərdə Azad Berlin Universitetində dərs deyir. 2007-ci ilədək Münhen Texnik Universitetində karyerasını davam etdirir və ardınca Münhen Elmi Tədqiqat Mərkəzində Dinamik Sistemlər Şöbəsinə rəhbər təyin olunur. Həmyerlimiz hazırda Bioriyaziyyat və Biostatistika Beynəlxalq Elmi Jurnalının redaktorudur. Məsud Əfəndiyev daha bir neçə nüfuzlu beynəlxalq jurnalın idarə heyətinin üzvüdür. Mövzuya davam edəcəyik. Növbəti həftə daha bir dahi Azərbaycanlı ilə tanış olacağıq. İzləməyi unutmayın. Hələlik. Thank you.